İsrail hərbçiləri Tehranda onlarla hədəfə, o cümlədən Müdafiə Nazirliyinin Hərbi İnnovasiyalar və Tədqiqatlar üzrə Agentliyinin mənzil qərargahına raket və digər silahların istehsalı və hazırlanması ilə bağlı sənaye və elmi obyektlərə zərbələr endirir. Bu barədə İsrail ordusunun yaydığı məlumatda deyilir. Qeyd olunur ki, zərbələr 60 qırıcı təyyarə vasitəsilə endirilib. Hədəflərə 120-yə yaxın mərmi atılıb. İsrail tərəfi həmçinin İran ərazisində 3 raket qurğusunun, eləcə də raket buraxılışını idarə edən komandirin vurulduğunu açıqlayıb. Tehran və İsfahanda radiolokasiya qurğuları da hədəfə alınıb. Digər tərəfdən İsrail ərazisinə növbəti dəfə hava zərbələri endirilib. Ötən gün xəstəxananın vurulduğu Beer-Şeba şəhəri növbəti dəfə hədəfə alınıb. Bu dəfə raket Microsoft'un ofisinin də yerləşdiyi texnoloji parka düşüb. Yanğın baş verib. Yaşayış binalarında da dağıntılar qeydə alınıb. 6 nəfər xəsarət alıb. Bu arada rəsmi Vaşinqton Amerika Birləşmiş Ştatlarının İsrail-İran münaqişəsinə müdaxiləsi ilə bağlı yayılan xəbərlərə aydınlıq gətirib. Ağ Evin mətbuat katibi Caroline Levitt bildirib ki, Prezident Donald Trump bununla bağlı qərarı 2 həftə ərzində verəcək. İranda hazırki vəziyyətə gəlincə, bilirəm ki, ABŞ-nin birbaşa cəlb olunub olunmayacağına dair prezidentin qərar qəbul etməsi ilə bağlı mediada çoxlu spekulyasiyalar olub. Bu xəbərlər fonunda məndə birbaşa prezidentin ismarıcı var və mən stat gətirirəm. İranla danışıqların yaxın gələcəkdə baş tuta biləcəyi və ya baş tutmayacağı ilə bağlı əhəmiyyətli ehtimal olduğu üçün mən hərəkətə keçib keçməmək barədə qərarı qarşıdakı 2 həftə ərzində qəbul edəcəyəm. Caroline Levitt'in sözlərinə görə hazırda Prezident Donald Trump üçün prioritet İranın nüvə silahına malik olmamasını və yaxın şərqdə sülh və sabitliyi təmin etməkdir.